Evindən 3 cəsəd çıxan şəxs saxlanılıb. Milli Az daxili mələlə istinadən xəbər verir ki, Abşda 3 övladını boğaraq öldürən qadın hakim qarşısına çıxarılıb. Abşın, Arizona ştatının Phoenix şəhərində yaşayan 22 yaşlı Rachel Henry adlı qadın az yaşlı uşaqlarını boğduğuna görə məsuliyyətə cəlb olunub. O yaşlıları 3, 1 və 7 aylıq olan övladlarını boğaraq öldürüb. Polisin dediyinə görə, uşaqlar həyatda qalmaq üçün analarını zırmaqlayıb, təpikləsələrdə faydası olmayıb. Henry ifadəsində bildirib ki, uşaqları hərəkətsiz vəziyyətdə qalana qədər onların ağız və burunlarını bağlayıb, nəfəs almaqlarına mane olub. Qadının dediyinə görə övladlarını növbə ilə öldürərkən uşaqlarına laylay da oxuyub qeyd edildik ki qadın metamivitamin aldətçisidir